Kırım körpüsündə il ərzində ikinci dəfə partlayış törədilib. Tələfatla nəticələnən hadisəyə görə Ukrayna rəsmən məsuliyyəti üzərinə götürməsə də Rusiya partlayışın arxasında Kiyevin dayandığına şübhə etmir. Bəlkə də bu səbəbdəndir ki, Moskva taxıl sazişini dayandırdığını elan edib. Vəziyyətin daha gərgin hal almaması üçün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan yenidən vasitəçilik missiyasını üzərinə götürərək tərəfləri dil tapmağa çağırıb, daha ətraflı qarşıdakı materialda. Gecə saatlarında Kırım körpüsündə baş verən partlayış nəticəsində iki nəfər həyatını itirib. 70 yaşına çatmayan bir uşaq xəsarət alıb. Həmin an körpünün üzərində olan digər avtomobillərin sürücü və sərnişinləri partlayış anında sıradan çıxmış maşına yaxınlaşaraq içərisindəki şəxslərə kömək etməyə çalışıb. Женщина, не шевелитесь, вы себе можете навредить, пожалуйста. Не шевелитесь. Ukrayna Təhlükəsizlik Xidmətindəki mənbənin məlumatına görə Kırım körpüsündə hücum Ukrayna Silahlı Qüvvələri və Ukrayna Təhlükəsizlik Xidmətinin xüsusi əməliyyatı idi. Ukrayna Təhlükəsizlik Xidmətinin spikeri Artyom Dektyarenko isə özünün Twitter hesabında yazıb ki, Kırım körpüsündəki insidentin təşkili ilə bağlı bütün detallar qələbədən sonra açıqlanacaq. Biz maraqla müşahidə apardığımız bir vaxtda Putin rejiminin rəmzlərindən biri növbəti dəfə hərbi yükə davam gətirə bilmədi, deyə Dektyarenko yazıb. Ukrayna Prezidentinin ofis rəhbərinin müavini Mikhail Padalyak da hadisəyə münasibət bildirib. Dağıntının səbəblərindən asılı olmayaraq, Rusiya instrumentlərinin kütləvi qətillər üçün istifadə edilən hansısa qeyri-qanuni konstruksiyaları uzunmüddətli deyil, deyə Padalyak qeyd edib. Rusiyanın Milli Antiterror Komitəsinin məlumatında isə qeyd olunub ki, Kırım körpüsündə hücumu Ukraynanın iki pilotsuz suüstü aparatı həyata keçirib. Partlayışlar nəticəsində körpünün yol yatağı zədələnib. Hadisə ilə bağlı Rusiya Federasiyası Cinayət Məcəlləsinin 205-ci maddəsi terror aktı üzrə cinayət işi açılıb. Rusiyanın Xarici İşlər Nazirliyi də hadisəyə görə Ukraynanı ittiham edib. Qurumun rəsmi nümayəndəsi Maria Zaxarova bildirib ki, Kiyev beynəlxalq mütəşəkkil cinayətkar qruplaşmanın bütün əlamətlərinə malikdir. Bəlkə də bu səbəbdəndir ki, Rusiya Ukrayna ilə olan taxıl sazişini dayandırıb. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Qara Dəniz razılaşmaları bugün faktiki olaraq qüvvədən düşüb. Rusiya Federasiyası Prezidentinin daha əvvəl dediyi kimi, bu müddət iyulun 17-sində başa çatır. Təəssüf ki, Qara Dəniz razılaşmasında Rusiyaya aid olan hissə hələ də yerinə yetirilməyib, deyə Peskov vurğulayıb. Rusiyanın qərarı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı da narazı salıb. O bilir ki, Qara Dəniz taxıl təşəbbüsü tarixə uğurla nümunə kimi düşüb. Ankara bu təşəbbüsün davam etməsi üçün əlindən gələni etməyə hazırdır. Girişim sayəsində dünya piyasalarına 33 milyon tondan fazla taxıl ürünü sevk edildi. Bugün yapılan açıklamaya rağmen Rusya Federasyonu Devlet Başkanı dostum Putin'in bu insani köprünün devamını istediğine inanıyorum. Kendisiyle Ağustos ayında ülkemizde bir araya geldiğimizde tüm bu hususları görüşme fırsatını da bulacağız. Xatırladaq ki, taxıl sazişi Rusiya, Ukrayna, Türkiyə və BMT tərəfindən 2022-ci il iyulun 22-sində bağlanıb. Müqavilənin müddəti 2 dəfə uzadılıb. Saziş humanitar dəhlizlər çərçivəsində Qara Dəniz vasitəsilə taxıl, ərzaq və gübrə ixracını nəzərdə tutur. Bildirilir ki, Ukrayna hər il taxıl sazişindən 500 milyon dollar gəlir qazanır. Bəxtiyar Fətullayev, ATV Xəbər.